Xocalıda Rusiya sülh məramlı kontingentinin Azərbaycanın Qarabağ bölgəsindən çıxarılmasına həsr olunan mərasim keçirilib. Tədbirdə Azərbaycan və Rusiya müdafiə nazirliklərinin yüksək rütbəli hərbiçiləri iştirak edib. Xocalıda Rusiya Federasiyasının sülhməramlı kontingentinin missiyasının başa çatmasına həsr olunmuş təntənəli tədbir keçirilir. Azərbaycan Respublikası və Rusiya Federasiyasının dövlət başçıları arasında əldə olunan razılıq əsasən fəaliyyətini vaxtından əvvəl dayandıraraq ölkə ərazisindən çıxarılan sülhməramlı kontingentin bütün heyətinə sülhün və sabitliyin rifahı naminə xidmətlərə görə minnətdarlıq bildirildi. Rusiya sülhməramlı kontingentinin Qarabağdan çıxarılmasına həsr edilən mərasimdə əvvəlcə həlak olan hərbi qulluqçuların xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Hər iki ölkənin dövlət himnləri ifa olundu. Rusiya sülh məramlarının Qarabağda olduqları müddətdə kontingent üzərinə düşən tapşırıq və vəzifələri layiqincə yerinə yetirib. Qarabağ iqtisadi rayonu ərazisində sülhün və sabitliyin təmin olunması üçün səylərini əsirgəməyib. Azərbaycan ordusunun baş qərargah rəisi Kərim Vəliyev qeyd etdi ki, 2023-cü ilin sentyabrında keçirilən antiterror tədbirləri nəticəsində separatçı rejimin fəaliyyətinə son qoyuldu. Ermənistan silahlı qüvvələrinin qalıqları və qeyri-qanuni erməni silahlı birləşmələri ölkə ərazisindən tam çıxarıldı. Sonda baş qərargah rəisi Rusiya sülh məramlarına göstərdikləri xidmətlərinə görə təşəkkür etdi. Rusiya quru qoşunlarının baş komandanının birinci mavinin Yevgeni Nikforov qeyd etdi ki, 3 il yarım əvvəl birgə səylər nəticəsində bölgədə gedən müharibəni dayandırmaq mümkün olub. Sülh məramlı kontingent dini əhəmiyyətli obyektlərə çıxışın təhlükəsizliyinin təmin edilməsində fəal iştirak edib. Rusiya sülh məramlıları qarşıya qoyulmuş vəzifələri yerinə yetiriblər. Fəal əməkdaşlıq nəticəsində əsirlərin dəyişdirilməsi prosesi təşkil edilib. 100-dən çox insanı əsirlikdən geri qaytarmaq mümkün olub. Rusiya sülh məramlı kontingentinin axtarış qrupları tərəfindən 1900-dən artıq hərbiçinin meyiti tapılaraq təhvil verilib. Ermənistan Azərbaycanın ərazi bütövlüyünü rəsmən tanıdıqdan sonra Moskva və Bakı sülh məramlı fəaliyyətin hədəf nöqtəsinə çatdığı üçün Rusiya sülh məramlı kontingentinin çıxarılması prosesinin başlanılmasına dair birgə qərar qəbul etdilər. Azərbaycan Respublikası və Rusiya Federasiyasının dövlət başçıları tərəfindən əldə olunan razılığa əsasən sülh məramlı kontingentin vaxtından əvvəl missiyası başa çatdırılması və Azərbaycan ərazisini tərk etməsinə qərar verilmişdi. Qərar verilməndən dərhal sonra Müdafiə Nazirinin müvafiq göstərişinə uyğun olaraq kontingentin silah və texnikasının, şəxsi heyətinin və ləvazimatlarının Azərbaycan ərazisindən çıxarılması üçün zəruri texniki və logistik dəstək göstərilmişdir. Daha sonra təltif olan hərbi qulluqçulara medallar təqdim olundu. Sənan Bəhrəmli, Mələk İnqilablı, Samir Göylərli, Elnur Teymiroğlu, ATV Xəbər.